Ermənistanda 11 nəfərin öldüyü ağır yol qəzası ilə bağlı cinayət işi açılıb. Muğan TV xəbər verir ki, bu barədə ölkənin istintaq komitəsindən bildirilib. Qeyd olunub ki, meyitlərin məhkəmə tibbi ekspertizaları təyin edilib. Hadisənin səbəb və şəraitinin müəyyən edilməsi istiqamətində təxirə salınmaz tədbirlər görülür. Həmçinin qeyd olunub ki, qəza nəticəsində yaralanan 6 nəfərdən 5-i Gümrük Tibb Mərkəzində reanimasiya şöbəsinə yerləşdirilib. Onların durumunun ağır olduğu bildirilir. Hazırda istintaq aparılır. Röyə Ağayeva, Anar Məmmədov, Cavid Əhmədov, Muğan TV.